Ümumi səna 6 mantiq alman dili üzrə testlərin izahı. İlk 5 sualımız dinləmə testidir. Dinləmə edildikdən sonra yazılır. Bu dinləmədə bir şəxsə, yəni bir oğlana danışdır ki, o otaq belə deyək də götürəcək, kirayacaq. Birinci sualımız. Oğlan neçə necə bir otaq istəyirdi? Yəni kiralamaq istəyirdi. Cavab burda C-dir ə ay self chamber, yəni tək otaqlı. E, mənzil istəyirdi belədir. 2-ci sualımız, e, o nə qədər müddət qalacaq? Yəni burada nə qədər müddət e, qalacaqdır? Burada da cavab A variantıdır. E, biz mitvoq 3-cü günə qədər, yəni 2 gecəlik. 3 Üç, 3-cü e, sualda isə soruşulur, oğlan siqaret çəkirdimi? Burada cavab D variantıdır. Xeyr, o siqaret çəkmir, yəni çəkmir. 4 Səlimən ha nə vaxt onu? Yəni hansı saat aralığında olurdu? Burda cavab B variantıdır. 6:30-dan 9:30 arasına. 5-ci sualda e hansı otaqda o yaşayır? Yəni otaq nömrəsi nəcə idi? Burda da cavab D variantı olacaqdır. 810. Altıncı sualda e, hansı variantın cümle kurduğu soruşulur bize. Hansı variantın cümlə kurulur? Düzgün cümlə kurulma. E, burada cevabımız B variantıdır. Ve cümle kuruluşuna bakırıq. Altı e, alt amnesti tak. 5 kap. 1 dimzon, 3 mutir demutil. 4 e, ayın 2 Yani... E, ən keçən gün o, o oğlana hansı kitabını təkrar verdi. 7-ci sualda 7-ci sualda bizdən budaq cümlənin tamamlamamızı işləyir. ən yani, şey bağlayıcının yerinə düşgün qoymamız istənilir. 1-ci baş cümləni oxuyanda artıq bizə məlum olacaq ki, hansı budaq cümlədir. <coughs> və budaq cümlə deyilibsə bizdə təbirsizlik bağlayıcıları buradan təbii ki çıxmalıdır. Də yəni burada E variantı və D variantı olması mümkün deyil. A, B, C variantları ola bilər. Amma baş cümlədən oxumaqla müəyyənləşdirəcək. <coughs> Deyir: "Yunqi er Held Eric Lert genç qəhrəman izah etdi." Yəni bu cümlədən aydın olur ki, bu tamamlıq budaq cümləti. Etdi ki, yəni o ee xoşbəxt həyat üçün mübarizə apar. Yə <coughs> yeddinci sualda cavabımız C variantı olacaq. 8-ci sualda ə, bu feilin idarəsi edir. Yəni petankin feilinin əsasən ə, variant təyin ediləcək, yəni cavab çıxacaq çünki bu bizim dilinin qaydaları deyil. Mən də açıqlama D variantı olacaq. Yəni petankin feilinin idarəsi by dativedir. <coughs> 8-ə cavabımız D olur. 19-cu <laughs> sualda <laughs> mətn qurma istənilibdir bizdən. Eee indi biz üçüncü cavab istiqamətində gedəcək, izah edəcək. A variantı doğrudur. İndi A variantına görə cümlələrimizi oxuyaq. 2. Wald ist das Schüler äh, aus, yəni təsil ilə məktəb sona çatır. 5 da skanzen schüler habebir gut gearbeitet. Yəni bütün tədris ilimiz yaxşı işləmiş, yaxşı çalışmışıb. Yəni dərslərdən söhbət gedir təbii. 3. Wir sprechen schon recht gut Deutsch. Biz artıq ə, almanca yaxşı danışırıq. 3 7. Die Schüler unserer Klasse beendet das Schuljahr gut. <coughs> ə sinifimizin şagirdləri tədris ilmini yaxşı qiymətlərlə başa vurur, sonra çatdırır. 1, öncə klassianleiterin bir ismi ilə üç Fridən sinif rəhbərimiz bizdən razıdır. Yaxşı qiymətlərin başa vurduğunuz üçün təbrik edir. 4, Zellop da 10 sürdüyü götürmədi. O, yəni sinif rəhbəri yaxşı qiymətlərə görə bizi tərifləyib. E, və 6 bir həm e, in riyaziyyat, fiziq, ədəbiyyat, kimya, kütə, kinetika, yəni biz riyaziyyat, fizika, ədəbiyyatdan yaxşı e, biliklər əldə etmişik. Hə 9-cu sualının da cavabımız A oldu. 10-cu suala baxırıq. 10-cu sualda yəhəliyyə əvəzliyi e, düzgün kurulması istənilir bizdən. Yəyəlik əvəzliyini isə biz müftada əsasən təyin edirik. Birinci cümlədə metodostatmetikən sözüdür. Metodostatmetikən sözünün cinsi orta cins olduğu üçün yəyəlik əvəzliyi də zay olacaqdır. Deməli ya c ya də variantı tolla. Və biz bu yəni əvəzliyinin şəkilçilərini isə, yəni hal halsa halda durduğu təyin etmək isə sözün əsasında, yəni hansı sözdən işlənməsi əsasında təyin edəcək. Ee, o taqda, yəni onun, yəni qızın köynəyi, bluz, ee, yəni bluz olur, poloveri, papağı, əlcəyi var. Ee, burada da həm orta cinsdir, bluz ədəm cinsi xod, kişi cinsi Hans şubud ələc bu da kişi cinsində. Deməli cavab burada C variantı olacaqdır. Çünki gibt es sözü də e, ifadəsi də akuzativ e, əsas fel kimi olduğu zaman, yəni akuzativ tələb etdiyi üçün ona bağlı olan sözlər akuzativdə olacaqdır. Bunun əsasında e, 10-cu sualın cavabı olur C variantı. 11-ci suala baxırıq. 11-ci sualda zaman uğlaşmasıdır, uzlaşmasıdır. Zaman uğlaşmasını təbii ki, e, yəni xəbərləri öncə xəbəri mübtədəyə əsasən tənz etməli. E, cümlələrin cümlənin mübtədədəsi üçüncü şəxsin təkində olduğu üçün buna uyğun gələn variant yalnız D variantıdır. Geri qalan variantlar üçüncü şəxsin tək deyil. Və D-də də bu uğlaşma əsasən indiki zaman də besuxta begegnetiçdəki zaman olduğu çə ilə cavab da müftədi əsasında çıxmışdır onsuz da. 11-ci sualın cavabı olub D variantı. 12-ci sualda ə, baxırıq. 12-ci sualda 12-ci sualın cavabı olur E variantı. Çünki Dendbeg Maxen yola düşmək deməkdir buğun əsasandır. Yəni ki Tomas validenlərini xudafishləkdi və yola düşdü. äh auf den weg. Yəni äh den weg məhəm yola düşmək bu ifadə əsasında cavab olacaq 12-də E variantı. 12-nin 13-cü -13 suala baxırıq. 13-cü sualda bağlayıcı istənilir. Bizdə İstə qoşa bağlayıcı. Baxın burda cümlənin birinci cümlədə Nixt nur onun e, e, o biri hissəsi, ikinci hissəsi isə təbii ki, Zonderin ağdır. Yəni bunu biz əzbər bilməkləcümələri tərcümə etməkdə ehtiyac yoxdur. Nixt nur Zonderin ağ kifayət eləyir. E, cavab e, 13-cü sualın cavabı oldu E variantı. 14-cu sualda e, inkar cəldilməsi istənilir bizdən və baxırıq o öz kitabını heç yerdə tapa bilmədi. E, Yoxu tapa bilmədi də ola bilər təbi. Yəni 1-ə C də ola bilər, A da ola bilər, çünki növbətlər yoxlama deyik. Mən e, bazarda məhafta sonu kömək etmirəm. Əgər mən etmirəmsə və xəbər e, inkar sözünün sonundaysa, inkar bildirən ifadə sözün e, niş, yəni sözün sonunda dursa, deməli bu 2 mütləq nişlə inkar edilməlidir. Əgər 2 nişlə inkar edilibsə, yəni 2-yə alındı, onda 1-ə də e, təbii ki C variantı olacaq. 1-ə 1-ə e, C olur. 2-yə a olur, 3-ə də ə, o burada eee olanda evdə heç kim yoxdur. O orada o evdə heç kim yoxdur. Heç kim verəndə isə nimat, neçisinin ifadəsi. Ə, sözünü nimat. Nimatın köməyi ilə qururuq. Deməli 14-cu sualın cavabı da D variantı olacaq. 15-ci suala baxırıq burada da qratulir einf verilib. Verilibdi. Biz bilirik qratulir, qratulir einfinin idarəsi dativ su dativdir. Chu dativ olduğu üçün təbii ki 15-ci sualın cavabı da e, b variant olacaqdır. 16-cı və 20-ci suallar e, 16-dan 20-yə qədər olan suallar isə e, mətin əsasında yazılır. Bu da bir kiçik mətn verilibdir mətnimizdə isə bir professorsdan danışılır. O qatarla hər hansı bir yerə gedir və bələdçi ondan yoxlama, bələdçi biletləri yoxladığı zaman professor şeydə yazıçıdan, yazıçıdan biletini istəyir. Yazıcı isə biletini tapa bilmir. Çünki dalğın olduğu üçün biletini də tapa bilmir heç. Ümumiyyətlə axı cazzasını məlum olmur ki. Yazıcı hara getdiyini də bilmir çünki bu yazıçılar belə deyək də daim düşüncəli olduqları üçün hansısa bir əsər üstündə düşündüyünə görə düşüncəli olduğuna görə hara getdi elə düşüb yola gedib hara getdiyini məlum deyil. 16-cı sualda mətində söhbət nədən gedir e, sualına cavabda A variantı çıxır. Söhbət e, e, dallığın yazıçıdan gedir ani cavab A olacaq. 17-ci sualda hansı cümlə mətninə uyğun deyil? Bu da D variantıdır. E, Yazıcıdır e, biletini tapdı. Xeyr, tapa bilməmişdi. 18-ci sualda mətninə başlıq seçsək, e, burada da olacaq E variantı dalğın yazıcı. E, 19-cu sualda hansı variant doğrudur? Bu da da B variantı olacaqdır. E, yazıcı e, biletini tapa bilmədi. Bəli, doğru olan budur, tapa bilməmişdir. 20-ci sualda isə ə, bilet ona nə üçün lazımdı? Yəni yaz, nə üçün lazım idi? Eee bilet ona hə, nə üçün lazım idi? Cavab ə, daha doğrusu lazım yox, Zuxenfeld. Nə üçün axtarılırdı? Cavabı bura oxunacaq lazım olduğu üçün. Yəni o biletin nə üçün axtarırdı? C variantı, çünki ona bilet lazımdır. Yəni qatara minibsənsə təhlükəsiz biletdə verməlisən. Deməli 20-ci sualın cavabı da C olacaq. Son 5 sualımız isə 20-dən 70-ə qədər olan suallarımız açıq tipdə suallardır. 21-ci sualda e, bayvonun sözünün sinonimi istənilir ki, burada da 3 və 5 olacaq. Zish, e, betalligen və tail neymen sözləri. 22-ci sualda mərcüm növ istənilir. Hansı cümlələrdə mərcüm növdə? Demərcüm növündən biz bilirik artıq ki, mərcüm növ düzəli köməkçi verdim fil hansısa formasında və əsas fel opartitsipçi formasında. Bu prinsip əsasında cavab çıxır burada 2 və 5, yəni 2-də wird gefahrt, progressiv passiv, 5-də isə wurde wurde gepflügt wurde oder imperfekt passiv. 23-cü suala baxırıq. 22-ci -cü sualda e, cümlənin tamamlanması istənilir. İcabə kain tringelt, yəni mənim xırdapuru yoxdur, biz buna çayevoy da deyə bilərik. Eee, buna da uyğun olur. 2-ci, e, çünki daha doğru. Ha, hə, 3-cü, e, yəni xidmət pis idi, yəni mən çayevoy vermirəm. İşəbə kainə, tinənə çay va vermirəm. E, Səbəb nəyimiz? Çünki xidmət e, pis idi, pis olduğu üçün təbii ki, çay va verməyəcək. Yəni xırda pul belə də bəxiş bəxiş verməyəcək. 5-ci e, 4-cüdə isə mənim xırda pulum yoxdur. E, cavab burada olur. E, 3-cü sualda olacaq 2 və 4. 24-cü sualda iki, yəni dialoqdur, dialoq qurma. İstənilir dialoqla bu cür qurulacaq. 4. Halo Aynur. Das bin iş Leyla. Wie geht es dir? E, salam Aynur. E, Burda e, mən mənim yəni Leyladam. Kifin necədir? E, o da cavab verir. Thank e, you üçün təşəkkür Leyla. E, yaxşıyam. E, Sən bazar günü haradasan? Harda olasan? Harda idin daha dördüsən? ee o da cavabında mən teatrda idim, ee koro operası, e, yəni izləyirdim. ee tamaşaçsız aldı çoxlu tamaşaçılar var idi, yəni doluydu zal. 3 ee o zaman operanı xoşlayırsanmı olduğunu sorur. ee 5 isə bəli, əlbəttədir və zengər, yəni və zengərin məğənli kişilər və qadınların ee oyunlarını ə şou oyunları çox gözəl olur yəni. Operanı sevdiyini bildirir. Burada cavab oldu. 1024-cü sualın cavabı oldu. 4 2 1 3 5. 25-ci və 30-cu sualda mətn qurmaq istənilir. Burada da mətn bu cür qurulur. 3 Üç, ilə başlayacağıq. Sistontaq yəni bazal könüdür. Uşaqlar meşəyə gedir. 6 meşə çox gözəldir. 4 burada ağaclar, çoxla ağaclar və çiçəklər var. 4 5 Ağaclar yaşıldır və çiçəklər rəngarəngdir. rənglidir. Belədir. 2 burada uşaqlar top oynayır, top oynayırlar. 1 onlar yarış ik keçidlər. Deməli, bizim 25-ci sualın cavabı budur. 3 6 4 5 2 1.